Xocalıda 613 qardaşımız vəhşicəsinə qətlə yetirilib. Qətliamın acısı hələ təzədir və sızıltısı ürəklərdədir. Bunu Türkiyənin ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı, Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Anaharaya abidəsini ziyarət edərkən deyib. Bugün akıbeti belli olmayan 3860 qardaşımız vardır hala. Dünyanın sağır və dilsiz, kör olduğu bu qətliamlara qarşı uluslararası hukuk çalışmamıştır ve Birleşmiş Milletler Güvenlik Konseyi'nin aldığı 4 kararda uygulanmamıştır. Ancak 30 yılın acısı, sızısı, yurt özlemi, 44 günlük vatan muharebesiyle sevince, coşkuya ve zafere dönüşmüştür. Türkiye, Azerbaycan'ın haklı davasında her zaman olduğu gibi o günde, bugün de yanındadır ve arkasındadır. Bugün Türkiye-Azerbaycan ilişkileri müttefik olarak birlikte daha güçlüyüz diyerek ilişkileri en ileri seviyeye taşımıştır. Səfir qeyd edib ki, bugün Türkiye-Azerbaycan münasibetleri yüksek seviyededir. İki dövlət bir millet deyerek Azerbaycanla tək ürək olduq, deyə səfir bildirib.